Maşdağa ünvanımızı deyirəm sizə. Bura özü də pərdə mağazası deyil, ha. Bura pərdə bazarıdır. Göstərəcəm. Gedək sizə ünvanımızı bax çöldən göstərim. Deməli, bax bura gördüyünüz Maşdağa poliklinikasıdır. Bax bura Heydər Əliyev adına Mədəniyyət Parkıdır. Viktoriya Gözəllik Salonudur. 14-cü polis bölməsidir. Bax burada məşhur Əzizin tini deyilən Maşdağanın ən məşhur yerlərindən biridir. Motosikletlə getməyə vaxt tapdı, sağ olsun. Yəqin ki səsimi eşitdiniz də. Bir sözlə, gəlin bir dənə mağazamızla da tanış edeyim sizi. Gəlin. Bura dostlar, pərdə mağazası yox, pərdə bazarıdır. Bax, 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 gəl bura, yaxından gəlin zəhmət olmasa. Bax, bütün riyadların hamısını belə çək. 1 riyad, 2 riyad, 3 riyad, 4 riyad, 5, 6, 7, 8, 9, 10 sıra uzunluğu da ki, ey, bir tərəfi görürsünüz, gedib bizim Gədəbəyə çıxır. Maşallah olsun, bütün çeşidlərimizin hamısı var. Yolumuzu gözləyirik. Bir də ki, dəyərli dostlar, bu gün deməli ayın 15-i dekabrdır. Çəkilişi eləyirəm. Bax bu dəqiqə tikişlərdə biraz seyrəklik var. Da sən Allah ayın 25-i gəlib deməyin ki, mənə yenilə pərdəmi tikivər, çünki çatdıra bilmərik o vaxtda. Vaxtında gəlin, sifarişlərinizi verin. Biz də bax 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 bu cür belə möhtəşəm məhsullarda bu qədər. Görün özünü necə yığır. Bana bax bax. Axımlı mal budur. Bax. Gətirib o saxta-saxta malları zad verirlər. O deyil. Bax budur. Bax bax bax, bax elə bu sudur. Bir sözlə dostlar yolumuzu gözləyirik.